Otaqda isə Vəfa Əlizadə bu səfər də Elnarə Abbasova ilə söhbət edib, yaranmış anlaşılmazlığı onunla müzakirə edir. Qalmaqala qarışmaqdan qorxan Vəfa bir an öncə Firəngizin getməsini istəyir. Düz demirəm, o ləfə gələn var. Murad da məndən balacaqdır, amma Firəngiz Muradı məndən yanaşı görmək istəmir. Bilirik, mən onunla sevgili olmaq deyilətdir, amma istəmirəm də. Mən bura təzə gələndə burada oturmuşdur. Dedi ki, mən səni də qıskana bilərəm, Elnarəni də. Xasiyyətim budur. Qızı da qıskanma. Mən onu qınamıram. Yox, Firəl başı qıskancdır. Xoşu gəlmədi. Məndən baxma, məndən dostum bura bilir. Hə, sən də indi məndən belədir. Mən durub öldürəsi deyirəm ki onu. Həm də ki, nəyə lazım istəyir söhbətim. Güya mənə xoş gəlir ki, gəlmirəm mənə zarfət edəsin. Yeri gəldi, mənə xasiyyətim çox pisdir. Mənə qardaşım mənə zarfət edir. Amma da indi burada da hamı ilə məni kobud olmaqdır. Amma baxırsan ki... Əşən öz yeri var da. Qızım, Firəngizin xoşu gəlmir. Amma niyə qəqiyyətə şub ki, privavuz ki, sədiyir? Amma xoş etmək. Elə adamı yer, mən... Yo, mənə səs vermədə Firəngizə atmasam, tar gedənə qədər. Onu mən buradan göndərməsəm, mümkün deyil. Kimi? Niyə o Firəm? Sən? Niyə? Qıskancılığına görə? O qıskancılığına görə yox, ey. Sabah bir gün mən gəlməyim, sən gəl, indi başqası. Onu da buna da aləmi qarışdırar. Yo, tanımdır ki səni. Yo, sonra da tanımı tanısın deyək. Tanıyıcaydı, hə? İndi mən də təzə gələndə sən burada səhvləri görərdin mənə qarşı. İbrahim buradaydı, parodi edirdi hamısını. Sən mənə qarşı səhvləri görərdin, onun üçün gülməmişdi mən görəndə. Bilirəm, görmüşdüm. Hə, belə, hə. Mənim onun yerim olsa nəyini yərdim? Yox, mənim nəyimə qıskansan ki, o uşaqdır. Ondan başqa mən gəldim sözümü deyib gəlmişəm. Nə sevgi, nə bəhəbət, mən... Yox, qıskancılıq insanı özünə nasıl deyir ki, məsəl üçün... Mən fark edirəm. Və ilə belə mənlə başqa şey eləsə, o da deyəcək ki, onun dərdi mənlə başqa bir şey eləsə. Yox, sənin o. Onun problemandı o. Hop, nərmi deyir bir yəmişə. O, onu görən kimi, tüyo, küsür deyil, saymırdı deyir onu. Biz nə deyir? Varışırdı, bizi saymırdı. Benim qablarımı qədirin gəldi.